Azərbaycan hakimiyyəti Yeni Azərbaycan Partiyasının birinci növbədə özünə xəyanət edib bu qərarla. Nədir? Azərbaycanda Yeni Azərbaycan Partiyasının 700 min üzvü var elan elədiklərinə görə. 700 min üzvün xəbər olmadan qurultay çağırdılar. Siyasi partiyalar haqqında qanunun tələbləri kobud surətdə pozulub. Birinci pozuntu buradan başlayıb. Bayaq Dilağa bəy, bu Yeni Azərbaycan Partiyası üzvlərinin özünə hörmətsizlikdir. Yəni biz hakimiyyətdən hörmət gözləmirik ki, bu hakimiyyət kriminaldır hakimiyyətdir. Dilağa bəy, bayaq burada bir fikir dedi seçki məcəlləsi ilə əlaqədər, seçici siyasi ilə əlaqədir. Bu hakimiyyət Mərkəzi Seçki Komissiyası hələ seçicilərin siyasi müəyyənləşdirilmir. Bilmir ki, İlham Əliyevə kim səs verəcək, kim səs verməyəcək, nə qədər adam siyahada var, nə qədər ölüb, nə qədər sağdır. Gözüyumunu gedirlər, uğurluğa gedirlər. Müsabət partiyası doğruluğa gedir. İlham Əliyevin növbədəkilər seçki təyin etməsi onun konstitusiyon hüququdur, qanunudur ya qanunsuzdur. Bu başqa məsələdir. Amma niyə məhz indi? Bayaq bir fikir səsləndirildi burada. Azərbaycanda keçirilən seçkilərin saxtakarlığının arxasında Rusiya durur. Məhz Rusiyada baş verən hadisələr Putinin yaxın ətrafına sanksiyaların tətbiq olunması, reallaşması Azərbaycan hakimiyyətini təşvişə salır. Rusiyada Mart ayının 18-dən sonra nələr baş verəcəyi bəlli deyil. Hərbi sənaye kompleksinə silah satışı qadağan oldu. Rusiya idmançılarının xarici arenaya çıxışına qadağa qoydu. Oliqarxlar, idmançılar, hərbiçilər Putinə qarşı qaldırılır. Və obyektiv olaraq qaldırılır. Dünyanı qana boyayan bu siyasətçini hakimiyyətdən kənarlaşdırmaq istəyir. Və məhz Azərbaycan hakimiyyəti bu qorxunun təsiri altında prezident seçkilərini önə çəkir. Rusiyada hakimiyyətin dəyişməsi Azərbaycanda hakimiyyətin dəyişməsinə gətirib çıxara bilər. Və gətirib çıxaracaq. Əsas səbəblərdən biri budur. Azərbaycan oliqarxlarına sanksiyaların tətbiq olunması gündəmdədir. Dünya bunların cinayətindən danışır. Maltada jurnalist öldürülür, bunların adı çıxır. Britaniyada əmlak siyasi gedir, bunların adı çıxır. Dünyanın hansı yerinə baxsanız, bunların adı çıxır. Və dünya buna qarşı da artıq. Avropaya rüşvət sızdırılıb. Fikir verdinizsə, aşqala artıq deputatların adları hallandırıldı. Konkret adlar çəkilir, konkret məbləğlər deyilir. Zahid Orucun fikrinə fikir verdiniz mi, nə dedi? 42 milyard toplanıb. Bu 42 milyardı verib getmək istəmirlər. Zahid Oruc özü bilmədən Azərbaycan hakimiyyətini ifşə elədi. Bu seçkiyə gedib-getməmək məsələsi olum-ölüm məsələsinə çevrilib. Mən də yadigar bəy kimi düşünürdüm, əvvəllər fikirləşirdim seçkiyə gedib daha çox xeyir verə bilərik. Amma o ictimai təpkiləri və ya təbəbləri yadı nəzərə alaraq bugün fikirləşirəm ki, seçkiyə etiraz eləyərək seçkidə getməyək. Hər iki argument güclüdür. Mən bir təklif sürürəm ki, dəyərli Arif bəy, bu qorxmaz bir insan kimi həmişə fədakar olur. Təklifim budur ki, biz insanların ayağa qalxması üçün nəsə bir konsepsiya hazırlayıb, fikirləşək insanları xalqı ayağa qalxsaq və öndə başqanımız olsun, Arif bəy olsun, İnsanların qarşısına çıxsın və etiraz hərəkatını gözləndirək. Eyni zamanda onu deyirəm ki, mən vaxtdır, bu savaş. Bir də bu vətən bizimdir, mübarizəmiz seçkiyə geçsək də, getməsək də davam etməlidir. Hamımız birlikdə daha güclü mübarizə aparmalıyıq, bu savaş qarşısını daha da gücləndirməliyik. Mən ardıcıllıqla, çünki birinci etməmək təklifi qoyulduğu üçün, səsləndiyi üçün mən ardıcıllıqla səsə qoyacaq. Birinci, 2018-ci il 11 aprel prezident seçkilərində kim iştirak
etməməyi. Lehinə, əleyhinə. Kim bu qərarın əleyhinədir? Bu qərarın iştirak etməməyi əleyhinə olan qərar kim əleyhinə? Lehinə böyük əksəriyyətdə əleyhinə kimdir? Kim getmək istəyir? 4, 5. Sayın, sayın. Xahiş edirəm. 6 nəfər. 6 nəfər. 6 nəfər. 6 nəfər. Bir tərəf yoxdur. Var, var. 1, 2, 3, 5, 6 nəfərdə bir tərəf. Hə, saydın. 6 nəfərdə bir səsə qoymağa ehtiyac yoxdur. Qərar qəbul olunmuş. Bu seçkilərində iştirak etmir və sözü bu məsələ Müsavat Partiyasının divanında, strukturlarında, rayon təşkilatlarında geniş müzakirə olundu. Sosial şəbəkədə geniş müzakirə olundu. Bugün də məclisdə 3 saatdan artıqdır ki, bu məsələ müzakirə olunur və biz müxtəlif arqumentləri eşitdik. Açıq aydın buradakı çıxışlardan da görünür ki, bu saxta seçki prosesində iştirak etməklə seçkiyə müqavimət göstərməyin, bu seçki prosesini, saxta seçki prosesini dayandırmağın və ya buna müqavimət göstərməyin üstün cəhətləri və fəsadları var. Eyni zamanda bu seçki prosesində iştirakdan imtina etməklə bağlı qərarın da öz üstün cəhətləri və fəsadları var. Biz çalışmalıyıq ki, bütün üstün cəhətləri cəmləyək və belə bir qərarı qəbul etməyimizin məzmununu Azərbaycan ictimaiyyətinə, partiya strukturlarına izah edək. Eyni zamanda seçkilərdə iştirak etməmək qərarımızla bağlı biz elə bir qənaətə gəlməyək ki, biz proseslərdən kənarda qalmalıyıq. Əksinə, biz digər sahələrdə itirəcəyimiz enerjini də birbaşa bu saxta seçki prosesinin dayandırılmasına yönələn siyasi mübarizəyə həsr etməliyik. Azərbaycan cəmiyyətini bu istiqamətdə fədakarlığa və fəallığa cəlb etməliyik. Eyni zamanda mən siyasi partiyalara, siyasi təşkilatlara, iddiaçı tərəflərə bu məsələlərlə bağlı məsləhətləşmələrə başlamaq təklifi verildi. Yəni, bu təklif dərhal verildi. Və bu təklif verilməzdən əvvəl artıq Müsavat Partiyası divanının da bu barədə yekdil qərarı vardı. Ancaq əməkdaşlıq üçün, müttəfiqlik münasibətləri üçün, birgə mübarizənin təşkili üçün yalnız Müsavat Partiyasının səyləri kifayət deyil. Digər siyasi təşkilatların da, digər siyasi partiyaların da bu məsələyə müsbət yanaşması zəruridir, vacibdir. Təəssüf ki, biz hələlik belə bir münasibəti görmürük. Təəssüf ki, bir çox siyasi partiyalar məsləhətləşmələrə başlamadan, nəinki Müsavat Partiyası ilə, hətta öz təşkilatları, öz strukturları ilə məsləhətləşmələr aparmadan tələsik qərarlar verdilər və ümumi məsləhətləşmələrin və birgə fəaliyyətin qarşısını ilkin mərhələdə aldılar. Ancaq gec deyil, mən mətbuatda da demişəm, bunu buradan da bir daha təkrar eləyirəm. Biz yenə də əməkdaşlığın tərəfdarıyıq. Yenə də bizim məsləhətləşmələr təklifimizə müsbət yanaşılsa, biz yenə məsləhətləşmələrə başlamağa və Azərbaycan cəmiyyətinin mənafiləri naminə bütün siyasi qüvvələrlə birgə fəaliyyət göstərərək ölkədə gedən bu saxta seçki prosesinə müqaviməti birgə təşkil etməyə hazırıq və Müsavat Partiyasının bütün strukturları birgə fəaliyyət göstərməyə həmişə hazır olduğu bir indi də hazır olacaqdır.